Amma bunlarda tərsinə oldu. Videodan sonra, döyüşdən sonra getdi, oturdu evdə ağladı. Ağladı, hə. Yəni, niyə də, niyə? Ehtiyac yox idi. O bizim bəzi Azərbaycanlılarda kommentlərə baxıram. Gülməli olanlar odur ki, Azərbaycanlılar yazır ki, qaqaçıldağa getdin. Qaqa kim biri yazıb ki, qaqaçıldağa getdin. Çox güldüm. Yəni o kommentə çox gördüm. Yəni çox dəxilsiz bir şeydir. Ki necə oldu ki, ümumiyyətlə sənə təklif gəldi? Mənim çıxış eləməkdə böyük rolu Turan müəllim elədi. Turan müəllim yəni böyük rol oynadı. Mən evdə idim, məşqə gedirdim. Turan müəllim mənə yazdı ki, bəs Nuruşov, Oktagon liqasından sənin təklif var. Nə eləsə yəni onu elədi. O elədi. Yəni Azərbaycanda bir çox menecerlər var, heç kim baxmır. Hamı bir idmansın, iki idmansın üstünə düşüb. Yəni zəhmət olmasa bunu kəsməyin, bunu paylaşın. Yəni mən heç kimdən şükür Allaha çəkinəcəyim yoxdur. Bütün idmanslar hamı bir nəfərin, iki nəfərin üstündən yapışır, elə davam edirlər. Amma Azərbaycanda idman çoxdur axı. Azərbaycanda vuruşan idmançı çoxdur axı. Yəni çox insanın texnikası yaxşı ola bilər. Lapa işləmək, quruş işləmək yaxşı ola bilər. Amma bu içində ürək olmadısa, gedib qıraqda, yəni aşıb gəlməyin yeri yoxdur. Mən Azərbaycanda döyüş uduza bilərəm. Yəni uduzduğum döyüş ola bilər. Onlar qaldı keçmişdə, 2025-də qaldı onlar. Yəni mən o şəraiti 2026-da yaratmayacağam ki, kiminsə mən ağzına söz verim. Mən artıq bunu başa düşmüşəm. Çünki yəni uduzanda elə bilirlər ki, sən zəifsən. Yəni bunu çox gözəl başa düşmüşəm. Amma yəni bəzi menecerlər var ki, söz verir, sözünə əməl eləmir. Vəbşə bir nəfərlə, iki nəfərlə işləyir, üçüncü bir insana baxmır. Yo bizdə menecerlər var, məsələn də indi hansı ki fəaliyyət göstərir. Məsələn Şiraslan özüdür. Yəni müraciət edə bilərsən. Yəni ki o da bir illərdir ki, məsələn şeydə işləyir də. Yəni Şiraslanla danışmısan, yoxsa belə bir münasibət yoxdur bəlkə. Yəni onun da bir şeyləri var.